Salam əziz həmkarlar. Azərbaycan Respublikası Təhsil Nazirliyinin Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 5-ci qrant müsabiqəsinin qalibi Müəllimin əl kitabı Sinifin idarə olunması layihəsinin həm müəlliflərindən biri də mənəm. Qoşqar Mərhəmmov. Bu kitabda yerilən bölmələrdən biri də sinifin dərsin içərisində müəllimin liderlik roludur. Yəni bir lider olaraq müəllim. Lider sözü bilirsiniz, rəhbər. İstiqamətləndirmə, yönləndirmə, öndər olmaq mənasına gəlir. Lider insanlara ilham verir. İnsanları öz arxasınca aparır. İnsanlara ruh verir. İnsanlar onun ətrafında həlqələnir. Əgər siz bir müəllim olaraq liderlik roluna sahibsinizsə, o zaman şagirdlər sizin ətrafınızda pərvanə olacaq. Və siz nə deyirsinizsə, onu edəcək. Və sizə oxşatmağa çalışacaqlar özlərini. Sizə hörmət edəcəklər, sizi sevəcəklər, sizin fənninizi sevəcəklər. Bəlkə də sizin sayənizdə təhsili oxumağı, öyrənməyi sevecəklər. Lider olmağınız <coughs> çox vacibdir. Bəs çox ənənəvi bir müzakirə sualı var: Lider olunar mı? Lider doğulurmu? Lider olmaq olar, dəyərliləriklar. Əgər bizim anadan gəlmə liderlik genetikamız yoxdursa belə, əgər biz ailəmizdə xarakter cəhətdən zədə travma almamışsa liderliyi öyrənə də bilərik. Liderlik kitabları, liderlik elmi humanitar elmlərdə özünə məxsus yer tutur və böyük tədqiqatlar var. Liderlik sahəsində aparılan müxtəlif tədqiqatlar göstərir ki, idarələr, müəssəsələr, ailələr, ölkələr əgər güclü, ağıllı, bilikli liderlər tərəfindən idarə olunursa, Nəticələr daha yuxarı olur, uğurlar daha yuxarı olur. Bəs müəllim liderliyi deyəndə nə nəzərdə tutulur? Müəllimin məqsədi nədir? Konstitusiyada müəyyən olan təhsilin məqsədlərini həyata keçirmək. Konstitusiyada nə mələn olub şagirdləri bilikli, savatlı vətəndaş kimi yetişdirmək, ölkəsini, millətini sevən, dünya ilə ayaqlaşa bilən Milli mənəvi dəyərlərə sahib çıxan vətəndaş. Öyrənməyi öyrənən vətəndaş. Deməli, dəyərli həmkarlar. Bu misiyanın daşıyıcıları olaraq siz müəllimlər, biz müəllimlər lider olmaq durumundayıq ki, biz onlara nümunə ola bilək. İzahatlarımızla yox, davranışlarımızla onları ilhamlandıra bilək və bizim dərsimizi sevsinlər. Bizim fəndimizə sevsinlər və beləcə onların təhsilə qarşı marağı artsın. Bir müəllim onlarla şagirdin həyatında müsbət iz qọxa bilər, eyni zamanda mənfi də iz qọxa bilər. Bəs hansı tip liderlər var? Dəyərlı həmkarlar, çox məşhur bir yanaşmadır, çox ənənəvi bir liderlik yanaşmasıdır. Bunlardan birisi avtoritar liderdir. Avtoritar lider əlbəttə ki Anan ev təhsildə təhsilin mərkəzində müəllim olduğu üçün yemiyən, içməyən, yatmayan bir müəllim obrazı var idi. Və avtoritar ölkələrdə də müəllim də avtoritardır çünki dövlətin qayda və qanunlarını, konstitusiyasını, islahatlarını legitimləşdirən, qanuniləşdirən, leqallaşdıran, məşrualaşdıran funksiyasını daşıyır. Müəllim. Ona görə də elə müəllim də avtoritar idi. O müzakirə etmirdi. O fikirləri daha çox almırdı. O insanlara komandalar, əmrlər verirdi və insanlar da onun et dediyini etmək məcburiyyətində idi. Onlardan bir qismi sevecən, yəni sevilən olabilərdilər. Amma adətən onlar qorxulan insanlardır çəkinilən insanlardır. Və bu halda o insanların qibəti edilməyi ehtimalı daha çoxdur. O insanlar uğur qazana bilərlər, amma müvəqqəti. O insanlar hansısa bir formada insanlara istiqamət, yön, forma verə bilərlər, amma müvəqqəti. Daimi mənada bir dəyişiklik çox çətin görsənir. Dəyərlı həmkarlar, artıq günümüzdə avtoritar liderlərə Çoxda ehtiyac yoxdu. Çünki humanizm cərəyanlarının nəticəsində artıq yeni dövrdə müəllimdən avtoritarlıq deyil, humanistlik tələb olunur. Və humanizm cərəyanları əlbəttə idarəetmə sistemlərinə, idarəçilərə, liderlərə də təsirsiz ötüşməyib. Bunun nəticəsində iştirakçı liderlər əmələ gəlib. İştirakçı lider nədir? Bu tip liderlər tərəfdarlarına Yəni sinif mühitində deyə bilərsiniz ki, şagirdləri prosesə qoşur. Sinifdə qərar alarkən şagirdləri o prosesə qoşur. Deyir ki, gəlin birgə qərar alaq. Qaydaları birgə müəyyən edək, gözləntiləri birgə müəyyən edək, prosedurları birgə müəyyən edək. Və bu yolla dəyərlər həmkarlar, şagirdlər özlərini həm sinifdə daha xoşbəxt hiss edir, daha məhsuldar hiss edir, daha məmnun hiss edir, üzərlərində bir təzyiq hiss etmirlər. İştirakçı liderlərin özəlliyi budur. 3-cü yanaşmada demokratik liderlik ön plana çıxır. Demokratik bilirsiniz, demos kratos özü özünə idarə etmə mənasına gəlir. Burada da yenə iştirakçı liderliyə oxşar xüsusiyyətlər, elementlər, komponentlər var. Belə ki, orada sinifin idarə edilməsində şagird birbaşa rol alır. Məsələn, sinifdə testəs müəllimi əvəzliyir hansısa bir şagird. Və ya hut müəllimin köməkçisi olur hansısa bir şagird. Və ya hut sinifdə hansısa işləri şagirdlər özləri görürlər. Və onlara birbaşa vəzifələr verilməklə, səlahiyyətlər verilməklə güc bölüşdürülmüş olur. Ədalətli bir şəkildə güc bölüşdürülür, səlahiyyət bölüşdürülür. Beləcə demokratik liderlik ön plana çıxır. Liderlik üsullarından biri də sürətləndirici liderlikdir. Sürəti təyin edən liderlər. İlkin növbədə sinif daxilində və ya kənarda nümunə olmaq yanaşmasını diqqət yetirirlər. Onlar hər şey məktəbdə müsbət əhval-ruhiyyə yaratmaqla başlayırlar. Yəni onlar münasibətlərə daha çox fikir verir, nümunə olmağa çalışır və elə edirlər ki, şagirdlər onlara baxıb onun kimi olsunlar belə sədi insan tipinə, tipajına, formatına onunla gəlsinlər. Yəni rol modellə, nümunə ilə gəlsinlər. Dəyərli həmkarlar, çox müasir liderliklərdən biri də coaching liderliyidir. Coaching isə bir anlayış olaraq idmanda başlayıb, bu liderlik yanaşması daha çox ə, insanlara bir istiqamət vermə, məsləhət vermə, tövsiyə vermə deyil, insanlara sual vermə üzərində qurulub. Yəni insanlara tövsiyə vermə və nəsihət etmək bizim mədəniyyətimizdə çox yayılmış bir təcrübədir. Amma insanlara sual vermə və sualla öz səhvini ona göstərmə, sualla doğrunu ona göstərmə, sualla istiqamət vermə bu isə yeni bir yanaşmadır və müəllimlər bununla mütləq istifadə etməlidir. Coaching yanaşması koçluq deyirik və bu termini siz internetdə araşdırdığınızda çox gözəl məqalələrlə rastlaşacaqsınız və sizin sinif təcrübələrinizə bu özü təsirini göstərə bilər. Valideynlərlə danışarkən, əməkdaşlıq qurarkən, uşaqlarla tək-tək söhbət eləyərkən və ya toplu şəkildə söhbət edərkən coaching yanaşmasından istifadə etməklə siz şagirdin zehninin, beyninin dərin qatlarına enə bilərsiniz. O dərin qırıqların içərisində doğru cəvhəri çıxarda bilərsiniz. Və beləcə dəyərli həmkarlar, siz məqsədlərinizə nail edə bilərsiniz. Nail ola bilərsiniz. Dəyərli həmkarlar, əgər lider müəllim olmaq istəyirsinizsə, dərslə məhdudlaşmayın. Valideynlərlə əməkdaşlıqda lider rolun, sosial fəaliyyətlərdə lider rolun, şagirdlərin dadmadığı gözəllikləri onlara daddırın, gəzintilər, ekskursiyalar təşkil edin, pikniklər təşkil edin, kitab oxuma sərgilərinə gedin kitab hədiyyə edin, kitab guşəsi düzəldin sinifdə və müxtəlif yeni təcrübələri sinifdə keçirməklə siz müxtəlif işlərdə rəhbər, öndər ola bilərsiniz və beləcə lider ola bilərsiniz. Onlara dərs mövzusunda, ixtisas seçimi mövzusunda, hara getsəm daha yaxşı olar sualları ilə əlaqədar çətinlik yaşadıqları zaman onlara lider ola bilərsiniz və digər Müəllim həmkarlarınıza da lider ola bilərsiniz. Təlimlərə qoşulursunuz, qulaq asırsınız, dinliyirsiniz, biliklərinizi bölüşdüyünüzdə, onların müşahidələriniz nəticəsində müəyyən istiqamət verdiyinizdə bu səfər kolleqalarınız arasında da lider ola bilərsiniz dəyərli həmkarlar. Eyni zamanda valideynləri tədris prosesinə qoşmaqla ətrafdakı hansısa bir mütəxəssislər varsa, şirkətlər varsa, onları tədris prosesinə qoşmaqla siz icmanın da ətrafında kəndin, qəsəbənin, şəhərin və ya məhəllənin liderinə çevirə bilərsiniz ki, bu da sizi möhtəşəm, yadda qalan iz buraxan müəllim edər. Və beləcə siz liderliyi sinifdə məhdudlaşdırmırsınız, geniş bir sahəyə yaymış olursunuz, dəyərli həmkarlar. Bu mənada Mənim missiyam çox əhəmiyyətlidir, çox genişdir. Sizin sinifdə başladığınız liderlik oradakı şagirdlərin bütün həyatına təsir edə biləcək bir anlayışdır. Bu yolda sizə uğurlar arzulayıram və və Doglemovun bu sözüylə bitirmək istəyirəm. O deyir ki, hər bir şagirdin özünə nümunə götürə biləcəyi, götürmək istəyəcəyi bir çempiona ehtiyac var sizə çempion olmağı lider olmağı arzulayıram